Oxverək kənd sakini vətəndaş Feyziyev Cavid Böyükxanoğlu. Ölkə rəhbəri, şikayətim sizə döncədir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin yanında tabeliyində Biləsvar rayon ərazi məşğulluq mərkəzinin filialının direktoru Elvin Abbasovdandır şikayətin bütünləri. Mən dəfələrlə sizdən ünvanladığım məktublar, teleqramlar bir gün nəticəsiz qalıb. Çünki Elvin Abbasov deyir, mənim yuxarıda distansiyalarda adamlarım var, nazirlikdə adamlarım var. Xahiş edirəm, bu məmur haqqında ciddi tədbir görəcək qısa bir zamanda. Mənim tapdalanmış hüquqlarımın təmin olunmasına köməkli göstərəsiniz. Kamran Əliyev, siz hara baxırsınız? Baxın, dəfələrlə sizlərə ünvanladığım məktublar, teleqramlar nəticəsiz qalır. Çünki Elvin Abbasov onları deyir, hara şikayət edirsən elə, onsuz mənim üzərimə gəlir. Mən onları zibil yeşiyinə atıram. Məşğulluq İdarəsinin müdiriyyəti olan, yəni müdiri, direktoru olan Elvin Abbasova nə üçün müraciət eləmişdir siz? Ölkə rəhbərinin ayrıca heyvandarlığın biznesini, bizim kimi kasıb ailələrə, heyvandarlığın biznesi ilə bağlı, planı ilə bağlı, az təminatlı ailələrə, sosial yardım əvəzi, onunla bağlı, heyvandarlığın inkişafı ilə bağlı müraciət eləmişdir. 2 ildir orada qanunlu sənətim var. Qanunlu sənətim var. 2 ildir orada qeydiyyatda olmaya baxmayaraq Elvin Abbasov dəfələrlə mənə hədə-qorxular gəlir məhkəmə ilə, hüquq mühafizə qurumları. Çünki deyir ki, mənim yuxarı distansiyalarda böyük adamlarım var. Biz sadə vətəndaşları zülüm verirlər. Xahiş edirəm ölkə rəhbəri Kamran Əliyev. Buyurun, baxın. Mənim haqlarım, sübutlarım, səs yazıları, hətta bu məsələni mən Biləsvar rayon prokurorluğuna da müraciət elədim ki, səs yazıları, disklərlə müraciət elədim ki, yəni bu vətəndaşın hüquqları pozulub, onun təmin olmasına köməklik göstərəsiniz. Həmin səs yazılarından sizin əlinizdə olan faktlar, sübutlar var mı? Bəli, bəli, bəli. Onu göstərə bilərsiniz. Bəli, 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 bəli. Mən çox saylı ölkə rəhbərə teleqramalar ünvanlarından sonra Nazirliyin əməkdaşı Əli Xudayarov gələrək mənim yaşadığım Ovçuvərə kəndində o həmin heyvanlara baxışlar keçmişdi. Yarısı demişdi ki, biz rüşvətini almışıq. Yarısı da demişdi, biz xəstə heyvanlar idi, öldü. Dəyərindən qat-qat aşağı heyvanları Elvin Abbasov cəmaata sırıyır. Çünki kim ona yüksək pul verir, ona yüksək pul sırıyır. Çünki kim ona yüksək pul verir, ona yüksək pul verir, ona yaxşı heyvanlar verir, imkanlı şəxslərə verir, yaxşı pulla verir. 500, 800, nə bilim, 400 manata rüşvətlə alır verir. Xahiş edirəm, ölkə rəhbəri, eşitdiniz də səs yazıları, Elvin Abbasovun cinayətkar əməllərini eşitdiniz də xahiş edirəm, bu məmur haqqında ciddi tədbir görəsiniz, qısa zamanda mənim tapdalanmış hüquqlarımın təmin olmasına göstəriş verəsiniz.